da qoyubdur anasına dəstək olub. Ona çox doğma idi bizim Cəbrayıl rayonu. İşğal altında qalarkən yaman incitdi onu. Dedi torpağıma azad görüm hər nə olsa sonu. Sonuncu nəfəs nəcəm pozmayıbdı andı yemin. Dedi torpağıma azad görüm hər nə olsa sonu. Sonuncu nəfəs nəcəm pozmayıbdı andı yemin. Vətən uğrunda canından keçən oğlan. Qəhrəman